Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlman bacı və qardaşlarım, İlk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu wa Ta'ala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. İlk öncə hər birinizdən bu dərslərimizi bölüşməyi, paylaşmağı xahiş edirəm. Çünki bütün bunlar dəvətin yayılması üçün bir səbəbdir. Bugünkü mövzumuz Quran-ı Kərimdən olan mübarək qissələrdən biri Əshabul Fil, fil sahibləri barəsində olacaq. Bilirsiniz ki, Allah Subhanahu wa Ta'ala Quran-ı Kərimin sonuncu cüzündə və kiçik surələrdən biridir, Fil surəsi. Və Allah Ta'ala bu surədə fil sahiblərinin Məkkəyə hücum etmələri və onların başına nələr gəlmələri barəsində xəbər vermişdi bizlərə. Allah Teala buyurur ki, Rəbbinin fil sahiblərinə nələr etdiyini görmədinmi? Məgər Rəbbin onların hiləsini dolaşığa salmadı mı? Onların üzərinə qatar-qatar quşlar göndərdi. O quşlar ki, onların üstünə odda bişmiş, bərk gildən daşlar yağdırdı. Allah onları sanki yeyilmiş əkin yarpağına döndərdi. Rəvayət olunur ki, dəyərli müsəlmanlar, Yəmən əhli, biz bundan öncə olan dərsimizdə Əshabul Uxdud, xəndək sahibləri barəsində danışdıq və dedik ki, onlar Yəmən əhli, Yəmən möminləri olurlar. Və onların üzərinə, deməli, Himayra dinastiyasından olan Zunnavas, Hinduizm dinini qəbul etmiş bir nəfər onların üzərinə hücum edir. Və çünki ona xəbər çatır ki, Nəcranda olan bir qrup möminlər öz dinlərindən dönmək istəmirlər. Bu Zunnavas İudaizm dinini, yəni Hinduizm dinini qəbul etdikdən sonra özü və ətrafda olan insanları, həmçinin də ona yaxın olan kəndləri, şəhərləri bu dini qəbul etməyə məcbur edirdi. Və onlar Yəmən möminləri ilə müharibə etdikdən sonra onlara qalib gəlirlər və Əl-Buruc surəsində Allah Taala o kafirlərin şəhərin ətrafında xəndəklər qazıb içərisini odla dolduraraq möminləri ora atmaları barəsində biz bundan öncəki dərsdə xəbər verdik. Və rəvayətlərdə gəlir ki, 20 minə yaxın mömin, tək Allaha ibadət edən insanlar yandırılır. Və rəvayət olunur ki, həmin o möminlərdən Zu Sələbə adında bir nəfər sağ qalır. Zu Sələbə Şama gələrək oradan kömək istəyir, Şam əhlindən. Şam hakimi də Efiopiya hakimindən kömək istəyir. Efiopiya kralı isə Nəcaşi, yəni eşitmişsiniz Nəcaşini. Və bilirsiniz ki, Nəcaşi Peyğəmbər sallallahu aleyhi və səlləmin peyğəmbərliyini qəbul edir və Allah Rasulü da sallallahu aleyhi və səlləm onun üçün cənazə namazı qılır. Və Şam hakimi də Efiopiya hakimindən, Nəcaşidən kömək istəyir. Həmin o düşmənə qarşı, Zunnavasa qarşı. Və Nəcaşi başda 2 dənə sərkərdə olmaqla Yəmənə göndərir. Böyük bir ordu göndərir, 2 dənə sərkərdə ilə biri bir yerdə. O sərkərdələrdən birinin adı Əbrəhə, ikincinin adı isə Ərbəb olur. Ərbəb və həmçinin Əbrəhə, yəni Fil surəsində olan Əbrəhə barəsində. Və o 2 sərkərdə deməli, həmin o Hinduizm dinini qəbul Zunnavasın dəstəsinə hücum edirlər və onları hamısını qırırlar. Və rəvayət olunur ki, deməli, hakim özü isə qaçır və qaçdığı zaman dənizi keçəndə dənizdə batır. Dənizdə batır və ölür. Və onlar hər 2 sərkərdə də Yəmən dövlətini öz hökmranlığı altına alırlar. Lakin üstündən bir müddət keçəndən sonra
təfsirçilər söyləyirlər ki, onlar arasında narazılıqlar başlayır və bir-birlərinin arasında müharibə olur. Və Əbrəhə Ərbəbə qalib gəlir. Lakin bu xəbər Efiopiya kralı Nəcaşiyə çatanda Nəcaşi bərk qəzəblənir. Və Əbrəhəyə məktub göndərərək ona deyir ki, sənin üzərinə böyük bir ordu ilə gəlib səni öldürəcəm. Və bu zaman Əbrəhə isə ona məktub göndərir qarşılığında çoxlu hədiyyələr və həmçinin Yəmən torpağından biraz götürür, alnına sürtür o torpağı və onu da göndərir həmin o Nəcaşiyə, Efiopiya kralına. Və o məktubunda yazır ki, əgər sən bu ayağı bu torpağa qoysan, elə bil ki, mənim alnıma qoymuş kimi olacaqsan. Yəni, bu cürünə Əbrəhə Nəcaşinin qarşısında aciz olduğunu, səhv hərəkət etdiyini ona bildirir. Və Nəcaşi də keçir onu. Və Əbrəhə Yəmən kralı olur, padşah olur. Bundan sonra başlayır onun hökmranlığı. Və bilirsiniz ki, Məkkə şəhəri, yəni Kəbə, daima kənar yerlərdən insanların axışdığı bir yer olur. Ticarət bir yeri olur Məkkə şəhəri, Kəbə. Məhz Kəbəyə insanlar ibadət üçün gəlirdilər. Və bu xəbər də Əbrəhəyə gəlir çatır. Əbrəhəyə gəlir çatır ki, yəni Məkkədə belə bir yer var, Kəbə, və insanlar ora axın-axın gəlirlər ibadətə. Və Əbrəhə deyir ki, mən sizə ondan da yaxşısını tikdirəcəm. Böyük bir kilisə tikir Yəməndə. Yəni, böyük bir kilsə tikir, Əl-Quleysə və yaxud da Əl-Quddeysə. Quddeysə mənası nədir? Yəni, o qədər o kilsə gözəl, o qədər əzəmətli, o qədər hündür olur ki, yəni bir insan onun minarəsinə baxdığı zaman başını yuxarı o qədər qalxılır ki, Əl-Quddeysə, yəni papağa düşür yerə. Başındakı olan təsəy, nə varsa o düşür yerə, yəni o qədər hündür olur. Yəni, ona da bu ad verilir. Və həmin o kilsəni tikdirir ki, insanlar Kəbəyə yox, məhz bura axışsınlar. Lakin bu olmur, yəni bu baş vermir. Və bu xəbər ərəblərə gəlib çatdıqda, bəzi ərəblər Yəmənə səyahət etdikdə həmin o kilsəni içinə nəcis edirlər. Bu, Əbrəhəyə daha da pis təsir edir və qəzəblənir. Əbrəhə daha da çox qəzəblənir. Və Əbrəhə belə qərar verir ki, yəni mən dayanmayacam. Ta ki, ərəblər mənim bu tikdirdiyim kilsəyə gəlməyənə qədər. Yəni, bu kilsəyə gəlməyənə qədər mən dayanmayacam. Və belə qərara gəlir ki, ərəbləri cəzalandırsın və Kəbəni dağıtmaq istəyir. Və böyük bir ordu ilə gəlir Məkkəyə, Kəbə şəhərinin üzərinə. Və bir neçə ərəb dəstələri o zaman toparlanırlar ki, ona qarşı çıxsınlar, döyüşsünlər və lakin heç nə edə bilmirlər. Çünki ordu çox böyük idi və güclü idi. Və Taif ilə Məkkə yaxınlığında onlar bir yerdə dincəlirlər. Və deməli, Əbrəhə bir nəfər öz sərkərdələrindən göndərir şəhərə ki, geçsin şəhərdən xəbər alsın və həmçinin də orada olan abu-havanı öyrənsin. Və o da bir nəfər də gəlir şəhəri gəzir, həmçinin Abdülmuttalib ilə qarşılaşır. Abdülmuttalib də bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin babası idi. Və Abdülmuttalib ilə qarşılaşdıqda ona xəbər çatdırır ki, bəs Əbrəhə sizin üzərinizə gəlir də, yəni təslim olun. Və Abdülmuttalib deyir ki, bura Allahın haram yeridir. Peyğəmbəri İbrahimin yeridir. Bizim gücümüz yoxdur buranı müdafiə etməyə. Yəni, ona görə də biz o Əbrəhəyə qarşı heç bir şey eləməyəcəyik. Lakin bilsin ki, bu yer Allahın yeridir və Allahın haram bölgəsidir və həmçinin İbrahimin yeridir, məkanıdır. Yəni, bunu ona çatdır məndən. Və elə olur ki, həmin o göndərilən sərkərdə şəhərdən bir neçə insanların mal-qarasını götürür və həmçinin Abdülmuttalibin mal-qarasını götürür və həmçinin Abdülmuttalibi də götürür. Özü ilə gəlirlər Əbrəhənin qarşısına. Əbrəhə
uzaqdan Abdülmuttalibi gördükdə ağsaqqal olur, yaşlı insan olur. Öz taxtından düşür. Abdülmuttalib ilə görüşür, yəni ona hörmət əlaməti olaraq və öz tərcüməsinə deyir ki, soruş ondan, yəni nə istəyirsiniz? O da deyir ki, mənim malqaram var. Bu sizin göndərdiyiniz bu əskər mənim malqaramı da götürür. Onu qaytar mənə, mən çıxım gedim. Və Əbrəhə deyir ki, mən sənə ağsaqqal olaraq sənə hörmət etdim. Lakin sənin bu hərəkətindən sonra, yəni mən düşündüm ki, sənin şəhərinə hücum edirəm, lakin sən şəhərini dağıtmağa gəlirəm, lakin sən öz malqaranın, qoyunlarımın dərdini çəkirsən. Halbuki o boyda şəhəri mən dağıtmağa gəlirəm. Və bu zaman Abdülmuttalib deyir ki, o malqaranın sahibi mənəm. O şəhərin sahibi isə Allah Subhanahu taaladır. Ora Allahın haram olan bölgəsidir. Və mənim də sənə məsləhətim, sənə nəsihətim odur ki, orduyu da yığ, qayıt geri. Yoxsa bu sənin üçün pis qutaracaq. Yəni bu cürə də deyir ona. Sənə də geri qayıtmağa deyir, tövsiyə edirəm. Və Əbrəhə qaytarır qoyunlarını, malqarasını, dəvələrini. Və Abdülmuttalib şəhərə qayıtdıqda cəmaatı oradan çıxmağa tövsiyə edir. Çıxmağa tövsiyə edir. Və rəvayətlərdə gəlir ki, Əbrəhənin dəstəsində böyük fillər vardı. Və fil Məkkəyə tərəf yönəldikdə fil dərhal yerə diz çökür və tərpənmir. Nə qədər illərsə yerindən tərpənmir. Allahu Akbar. Ona görə də bir zamanlar Peyğəmbər sallallahu aleyhi və səlləm də Məkkədən Mədinəyə hicrət edəndə dəvəsi ki yerə çökür və həmin o yerdə tikirlər Peyğəmbər sallallahu aleyhi və səlləm məscidini. Və heyvanlar, insanlar nə qədər istəyirlər dəvəni qaldırmağa, Peyğəmbər sallallahu aleyhi və səlləm ağ dəvəsi olur. Ağ dəvəsi olur və o tərpənmir. Və Allah Resulü buyurur ki, bir zamanlar fil sahiblərini, fillərini tutub saxlayan Allah Taala bu dəvəni də yerində saxlayıb. Allahu Akbar. Və Müzdəlifə ilə Mina arasında olurlar. Müzdəlifə ilə Mina arasında olurlar. Fil çökür və tərpənmir. Və sonra Allah Taala Əbrəhənin dəstəsinin üzərinə quşlar göndərir. Əbabil quşları. Və o quşların biri dimdiyində, ikisi də ayaqlarında 3 dənə xırdı-xırdı daşlar olur. Yanar daşlar deyilir. Allahu Akbar. Dimdiyində və ikisi də ayaqlarında. Və o quşlar gəlirlər, sürü olur. Dəstənin üzərindən keçəndə o daşları buraxırlar ondan üzərinə. Hamısını məhv edirlər. Allahu Akbar. Hamısını məhv edirlər. Əbrəhə isə özü sağ qalır və qaçır gəlir ölkəsinə. Lakin o daşlardan ona değdiyi üçün bədəni başlayır çürüməyə. Və rəvayətlərdə gəlir ki, üstündən bir müddət keçir, çürüyür, həlak olur, gedir. Və bu ildə fil ili olaraq ərəblərdə tarixə düşür və Peyğəmbər sallallahu aleyhi və səlləm də fil ilində doğulmuşdu. Fil ilində Allah Rasulunun doğulmasına səbəb budur. Yəni Əbrəhənin fillərlə Məkkəyə hücum etməsinə görə. Və əlhamdülillah ki, Allah Subhanahu taala onları cəzalandırır. Onları cəzalandırır. Ona görə də Allah Subhanahu taala Allaha qarşı, onun dininə qarşı çıxanı Allah taala cəzalandırır. Mümkün deyil ki, bugünə kimi yer üzündə nə qədər insanlar olub ki, Allaha, onun Peyğəmbərinə qarşı çıxıblar, Allah taala onları hamısı zəllə eləyib. Onları hamısı məhv eləyib. Kim ki Allahın dininə qarşı vurursa, Allah taala onları məhv eləyir. Ola bilər ki, onlara müəyyən bir zaman, vaxt verilsin. O bəzilərini görür, bəzən axmaq insanlar olur. Deyir, hanı bəla? Bəla varsa o gəlsin də indi mənə. Allahu Akbar. Yəni gələcək bəla. Sadəcə biraz gözlə gələcək. Yəni belə istəyirsənsə gələcək bəla sənə. Ona görə də kim ki Allahın dininə qarşı çıxırsa, yəni bilsin ki ona bəla mütləq gələcəkdir. Təkəbbürlük ancaq Allaha aiddir. Mütəkəbbir ancaq Allah Subhanahu wa Ta'aladır. Allah Subhanahu wa Ta'ala bizi eşidib, faydalanan qullarını etsin. Allah'a emanet olun. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.